Salam olsun hər kəsə. Deməli, DAF yaxınlaşıb, mühərrik qeyri-müntəzəm işlədiyi üçün, yəni farsunkadan şikayət üçün yaxınlaşıb. Söküb aydınlaşdırmışıq ki, yaxından çək. Baxın, görürsünüz, farsunkanın toklarının, yəni fişlərinin şeyləri yoxdur, saxlayanları. Və farsunkalarda problem yoxdur. Çıxma ilə əvəz edirik. Çıxma ilə əvəz edirik. Baxın, yerindədir hamısı. Yəni, hər şey farsunka demək deyil. Nəzərə alın ki, bizdə hər şey düzgünlükdür. Yəni, insanı aldatmırıq ki, farsunkaların xarabdır. Sadəcə bundan ibarət olan problem vardır. Onu da aradan qaldırırıq, sökürük, çıxma ilə əvəz edib işə salacağıq. Çox sağ olun, izləmədə qalın.